Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının ərazi təşkilatlarında hesaba seçki iclasları davam edir. Martın 12-sində Mərkəzi Xəstəxana Ərazi Partiya Təşkilatında hesaba seçki yığıncağı keçirilib. Yığıncaqdan əvvəl Yeni Azərbaycan Partiyasının yaradıcısı Ulu Öndər Heydər Əliyevin və Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan Respublikasının dövlətini səsləndirilib. Yığıncaqda çıxış edən Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının sədri Rövşən Əhmədov, Mərkəzi Xəstəxana Ərazi Partiya Təşkilatının bütövlükdə səhiyyə işçilərinin əhalinin sağlamlığının qorunmasında böyük əməyi olduğunu, COVID-19 virusuna yoluxmuş insanların müalicəsində, eyni zamanda əhaliyə virusa qarşı peyvəndləmə prosesində xüsusi fəallıq göstərdiklərini qeyd edib. Natiq çıxışında dünyada baş verən siyasi proseslər, Azərbaycan və Rusiya prezidentlərinin fevral ayının 12-sində imzaladığı müttəfiqlik bəyannaməsinin əhəmiyyəti barədə ətraflı məlumat verib. Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında qəbul edilmiş qərarlar, partiya orqanlarının daha çevik və təkmil formada fəaliyyət göstərməsi istiqamətində qarşıya qoyulan vəzifələr barədə fikirlərini bölüşüb və siyasi fəaliyyətlərində təşkilat üzvlərinə uğurlar diləyib. Yığıncaqda təşkilati məsələyə baxılıb. Açıq səs vermə yolu ilə Nizami Abbasov yenidən ərazi təşkilatının sədri, Sabir Məhərrəmov isə təşkilat sədrinin müavini seçilib.